Lənkəranda saat 13:00-da başlanan imtihan 45 dəqiqə davam edib. Cənub bölgəsindən 160 abituriyentin iştirakının gözlənildiyi imtihana 16 abituriyent gəlməyib. 45 dəqiqə ərzində şagirdlər onlara verilən 30 sualı cavablandırmağa çalışıblar. İmtihanda iştirak etməklə 15 suala düzgün cavab verən abituriyent ali məktəblərə qəbul imtihanında iştirak etmə hüququ qazanacaq. İmtihanın idarə olunması, imtihan rəhbəri və nəzarətçi müəllimin sayına gəlincə 16 nəfər nəzarətçi imtahanda keçirilən imtahanda cəlb olmuşdur. Həmin nəzarətçinin bir nəfər imtahanda iştirak etməmişdir. Digər 15 nəzarətçinin isə 12 nəfər zala təyin olmuş, 3 nəfər isə ehtiyata saxlanılmışdır. İmtahan başlamazdan əvvəl nəzarətçilərlə təlimata uyğun olaraq söhbətlər aparılmışdır və vaxtında bakalavrların artıq imtahan zallarına yerləşdirilməsinə başlanılmışdır. İmtahan prosesi imtahan öz vaxtında başlamışdır. İstər sənədlərlə bağlı, istər bakalavrların yerləşdirilməsi ilə bağlı, istərsə nəzarətçilərin imtahanı aparması ilə bağlı heç bir qanun pozuntusuna yol verilməmişdir. Xatırladaq ki, üzürlü səbəbdən imtihanda iştirak etməyən və ya birinci mərhələdə məqbul almayan abituriyentlər iyul ayının 7-sində Bakıda imtihanın ikinci mərhələsində iştirak edə biləcəklər. Nurayinə Tərlanqızı, İmran İqbaloğlu, Lənkəran.